like you. Be strong to hold the powers of the sun. Zədəm çox ciddi zədə idi. Açıq yanıca kariyeramda heç vaxt gözləməzdim ki, belə bir zədə alacam. Amma futboldur, bu mənim başıma gəldi, yaşadım. Artıq şükürlər olsun Allah ki, hər şey qaydasındadır. Pis günlər qalıb geridə. Artıq demək olar ki, çalışdığım qədər, bacardığım qədər var gücümlə məşq edirəm. Çalışıram məşqlərdə, tam gücümü ortaya qoyum. Düzdür, biraz çətinliklər var, o da normaldır. Çünki haradasa 5 ay yaxın ümumiyyətlə komanda ilə məşq eləməmişdim. Bu meydanda öz təsirini göstərdi, amma yenə sağ olsun məşqçilərimiz, komandolaşlarım, həkimlərimiz hər biri mənə çox böyük dəstək göstərir ki, mən tez bir zamanda yenidən formamı bərpa eləyim və var gücümlə komandamıza kömək eləyim. Çox heyfsənirdim. Bəzi ilk oyunlara səli ilə gəlirdim. Düzdür, çox heyfsənirdim. Qıraqdan baxırdım, çox pis hisslər keçirdim. Amma yenə sağ olsun ailəm, ən böyük dəstəyi ailəm verdi mənə ki, səbirli ol, rahat ol, sakit ol. Ondan sonra komanda yoldaşlarım, dostlarım çox mənə böyük dəstək verdilər ki, səbirli ol, vaxtla hər şey qaydasına düşəcək. Futbolçu hər tərəfdən özünə dəstək gözləyir. Bu cəhətdən məndə heç bir problem olmadı. Əksinə artılaması ilə bu dəstəyi gördüm. Bir çox azarkeşlərimiz zəng vururdular, onlar da dəstəyini göstərirdilər. Ümumiyyətlə, hər kəsə özlərinin təşəkkürünü bildirirəm. Toplanış indi artıq hər şey qaydasındadır. Çətin məşqlər geridə qalıb, daha çox toplu məşqlər olur. Artıq oyunlar da oynamışıq. Vaxtımız azdır. Bu qısa müddət ərzində maksimum hər şeydən istifadə eləməliyik, yaxşı tərəfdən istifadə eləməliyik ki, artıq ayın 3-ündən sonrakı oyunlarda bu çəkdiyimiz bütün əziyyətin bəhrəsini görə bilək.